Dövlət Su Ehtiyatları Agentliyinin tabeliyində olan Zərdab Su Meliorasiya Sistemləri İstismar İdarəsi tərəfindən torpaq məcralı kanallar lildən təmizlənir. Su itkisinin qarşısını almaq və suyun maneəsiz axınını təmin etmək məqsədi ilə kanallar beton üzlüyə alınıb. İdarənin xidməti ərazisinin əsas su mənbəyi çaylardır. Kanallar üzərində və nasos stansiyalarda quraşdırılmış aqreqatların 1280 km müxtəlif növ suvarma kanalının və 850 ədəd hidrotexniki qurğunun gücündən istifadə edilməklə suvarma aparılır. Hal-hazırda durduğumuz kanal mənbəsini Allahqul bağı nasos stansiyasından qidalanan uzunluğu 3 km olan BM kanalının lildən təmizləmə işləri aparılır. Kanal 1000 hektar su təminatını həyata keçirdir. Rayonun Gəlmə, Əlibəyli, Hüseyin Xanlı və Xanbətli kəndlərinin su təminatını və eləcə həyətyan sahələri su təminatını həyata keçirirdi. Cari ildə maşın mexanizmlərinin gücündən istifadə edərək 220 min kub metr kanalda lildən təmizlənmə və torpaq işləri görülüb. 12 ədəd hidrotexniki qurğu, 5 ədəd mülki istehsalat binası, 2 km boru kəməri, 15 km dəmir beton və nov kanalı, 20 ədəd mexaniki və elektrik avadanlıqlarının cari təmiri həyata keçirilib. Su itkisinin qarşısını almaq məqsədi ilə 8,5 km uzunluğunda olan Məlikmudlu kanalı 1950 km hissəsi üzərindəki hidrotexniki qurğularla birlikdə əsaslı təmir olunaraq istismara verilib. Cari ildə isə 1 kilometr hissəsinin əsaslı təmin olunması nəzərdə tutulur. Bununla yanaşı rayonun Şah Hüseyni kəndinin 834 hektar pay torpağı və həyətyanı sahələrinin suvarılmasının yaxşılaşdırılması məqsədi ilə dövlət vəsaiti hesabına nasos stansiyanın və magistral boru xəttinin tikinti quraşdırma işləri davam etdirilir. Belə ki, 2005-ci ildə rayonumuzun təsərrüfatlarında 14070 hektarda taxıl, 4080 hektarda pambıq, 600 hektarda bostan tərəvəz, 1168 hektarda çoxillik əkmələr, 350 hektarda çəltik, 300 hektarda qarğıdalı, 1017 min hektarda yonca əkilmiş və suvarılmışdır. Suvarılması təmin edilmişdir. Hal-hazırda taxıl və yoncanın içinin suvarılması həyata keçirilmişdir. Qeyd eləyək ki, idarə 37 min əhalinin içməli su təminatını həyata keçirir.